Deyirlər, xanım Rüqəyyənin qəbri ətrafında yəhudilər yaşayırdı, qeyri-müsəlmanlar yaşayırdı. Genişləndirmək istədilər xanım Rüqəyyənin qəbrini. Pul verib alırdılar. Pul verib alırdılar, amma bir yəhudi var idi, ya xristiyan idi, qeyri-müsəlman idi. Deyir, bu razı olmadı. 2 qat pul verdilər, amma yenə razı olmadı. Heç də bu cür qaldı. Genişləndirmək istəyirlər. Axırda deyir, bu kişinin həyat yoldaşı hamilə olur, uşaq dünyaya gətirmək istəyir. Deyir, aparırlar həkimə. Həkim müayinə eləyir, yoldaşına qayıdır, deyir ki, hər ikisinin, həm ananın, həm körpənin canı xətərdədir. İkisi və yaxud da ikisindən biri dünyadan köçəcək. Deyir, mənim halım pərişan oldu. Gəldim, deyir, üz tutdum xanım Rüqəyyənin hərəminə. Deyir, orada qayıtdım, dedim, xanım, mən bu işi gördüm. Sənin hərəmimi genişləndirəndə evimi, həyətimi vermədim, amma söz verirəm. Allahdan istəsəm mənim həyat yoldaşımın, övladımın sağ-salamatçılığını, onda mən evimi də, həyətimi də təqdim eləyəcəm sənə. Heç nəsiz. Amma Allahdan istə mənim yoldaşıma, balama şəfa versin. Deyir, bu təvəssülü elədim, biraz qaldım, deyir, gəldim təzədən xəstəxanaya. Xəstəxanaya qaydanda gördüm ki, artıq uşaq dünyaya gəlib, ananın veriblər qucağına, ana da salamat, bala da salamat. Deyir, baxdı mənə, yoldaşım qayıtdı, dedi ki, kişi hardan gəlirsən? Dedim, heç işim var idi. Dedi, yox, sən Hüseynin qızını, Rüqəyyəni ziyarət eləməyə getmişdin. Dedim, hardan bildin? Deyir, mənə ağrılar ki gəldi, o ağrılar gələndə özümdən getdim, bihuş oldum. Gördüm, bir balaca qız uşağı gəldi. Məni qaldırdı, əlin çəkdi mənim kürəyimə, belimə, mənə qayıtdı, dedi ki, anacan, heç narahat olma, sənin və sənin dünyaya gələcək körpövün salamatçılığını Allahdan istəmişik. Bu sözü dedi və mənə qayıtdı, dedi ki, həyat yoldaşıva da məndən salam deyərsən. Ona deyərsən ki, dünyaya gələn oğlumun adı Hüseyn qoysun. Deyir, kişi, sən bura gəlməmişdən qabaq o balaca bala mənlə idi. Ondan deyir, evini, eşiyini, bütün hər şeyin müsəlman da olur, verir xanım Rüqəyyənin hərəminə. Xanım Rüqəyyə belə bir xanımdır.